Ukraynanın cənub-qərb sərhəddi yaxınlığında yerləşən kiçik şəhər bir həmlə ilə Petliuraçılardan azad edildi. Diviziya komandiri Putenko yorğun və ağzı köpüklənən atın üstündə süvari eskadronla şəhərə ilk girənlərdəndir. Teatr binasının qarşısında o, atını çətinliklə saxladı və elə o an binadan çıxan Fedya Kulagini gördü. Fedya, deyə gözlərinə inanmayan diviziya komandiri çığırdı. Sən hardan bura gəlib çıxmısan? Burada nə edirsən? Kulagin narahatlıqla bir ayağını götürüb, o birini qoyaraq nə cavab verəcəyini bilmirdi. Hə, dillənsənə, deyə səbir kəsası dolmuş diviziya komandiri yenidən çığırdı və atdan düşdü. Yoldaş diviziya komandiri, deyə Kulagin nəhayət cavab verdi. Mən birbaş Odessa'dan bura gəlmişəm. Sizin tapşırığınızın hamısını yerinə yetirdim. Mətbəəni gətirdim. Düz iki nəhəng vaqondur. Kağız da gətirdim. O qədər fərqli olmasa da, yenə kağızdır. Bizim şanlı diviziyon qazetimiz inqilabı cəhbi üçün yarayar. Bütün diviziya Kulagini yaxşı tanıyırdı və hamı onu Fediyə çağırırdı. O, ordularda təcizatçı kimi tanınmış həyasızlardan deyildi. Fediya çox diribaş idi, əlinə keçəni çırpışdırırdı, ancaq öz şəxsi mənafiyi üçün yox, diviziyadan ötürü. Diviziyanın təcizatçısı vəzifəsini ləyaqətlə, namusla yerinə yetirirdi. Biraz da bunun üçün fəxr edirdi. Bəzən o, təcizatçı sumkasını Maksim pulemyotunun dəstəyi ilə əvəz edirdi. Diviziyanın öz qazetini fasiləsiz buraxa biləcəyi xəbəri komandiri sevindirdi. Bəs bura nə cür gəlib çıxdın? Deyə o Fediyadan soruşdu. Kəşfiyyat vızvodu ilə. Biraz tez gəldim ki, sizi görə bilim, axı konsert təşkil edəcəyəm. Nə konsert? Zarafata vaxt tapmısan. Zarafat nə üçün? Əsil artistlərlə Odessa'dan gətirmişəm. Şəhər sovetinin sədrindən xahiş etmişəm, mətbə və kağıza əlavədir. Diviziya komandiri təəccüblə Fediyə baxırdı. Hanı artistlərin? Hardadırlar? Bu yaxında. Cəmi 15 verst olar. Kənddədirlər. Hazırıq. Komandanlığın əmrinə bəndik. Öz konsertini harda təşkil etmək istəyirsən? Elə buradaca, teatrda. Piyayına da var. Özü də sazdır. Mən burada hər yerə baş çəkmişəm. Yoxlamışam. Hə, yoldaş komandir, nə deyirsiniz? İcazə verirsinizmi? Onlar üçün 3 günlük icazə almışam. Yaman qəmiş adamsan, ha, deyə Putenko deyindi. Yaxşı, gətir görək nəçidirlər, kimdirlər? Sevincək olmuş Fediya yenidən cəl teatrın qapısında yoxa çıxdı. Ağ qoşunlardan azad olunmuş şəhərə Putenkonun atıcı diviziyasının yeni-yeni hissələri daxil olurdu. Teatrın salonu qızıl əskərlərlə doluydu. Salonda adam o qədər çox idi ki, iynə atsaydın yerə düşməzdi. Əskərlər hətta keçidlərdə əyləşmişdilər. Çoxları maxorkadan eşilmiş papirosları ciyər dolusu sümürürdülər. Bu maxorkanı da təqribən bir ay əvvəl həmin Fediya davadalaşla tapıb gətirmişdi. Salonda hayküyün arası kəsilmirdi. İndicə qurtarmış döyüşdən sonra əskərlər zarafat edir, bir-birlərinə lətifələr, maraqlı əhvalatlar danışırdılar. Ara bir tüfənglərin, qılıncların cingiltisi eşidilirdi. Komandanlığın əmrinə görə əskərlər silahlarını həmişə yanlarında gəzdirirdilər. Birdən Fediya Kulagin səhnədə göründü. Bu təntənəli bir səbəbkarı, incəsənətlə biraz əlaqəsi olan şəxs, Fediya özü də balalaykada çalırdı və cəmaatın sevimlisi kimi Fediya konferansiyeliyi öz öhdəsinə götürmüşdü. Başla görək Fediya. Fediya konsert verirsən, kimi sədalar eşidildi. Kulagin əlini yuxarı qaldırıb əskərləri sakit etməyə çalışdı, lakin onlar heç cür sakit olmurdular.
Fedya əl-qolunu tərpədib qışqırırdı. Həyəcanlanmış salon isə susmaq bilmirdi. Səsküy daha da çoxalırdı. Bunu görən Fedya ümidini itirib əllərini ovuşdurdu və səhnədən çıxıb getdi. Onu səhnədə müğənni əvəz etdi. Bu, orta yaşlarında bərli bəzəkli paltar geymiş qadın idi. Səhnədə müğənninin görünməsi Fedyanın nail ola bilmədiyi sakitliyi bərpa etdi. Hamının gözləri qadına zilləndi. Müğənni qızıl əskərlər arasında çox geniş yayılmış bir mahnı oxumağa başladı. Meyxanalarda oxumağa adət etmiş qadın səhnədə o baş bu başa qaçır, çılpaq ayaqlarını çox yüksəyə qaldırır, dolu qollarını yana açıb cürbəcür hərəkətlər edirdi. Mahnı dinləyicilərə çox yaxşı təsir bağışladı. Əskərlər müğənnini sürəkli və gürültülü alqışlarla qarşıladılar, hayküylə və şən surətdə əl çalırdılar. Bu ara artistlərdən biri, cavan oğlan, diqqət və ehtiyatla salona nəzər salır, sanki bərk ağrı keçirirmiş kimi üz-gözünü turşudurdu. Birdən oğlan Fedyanı yanında gördü. Hə, necədir? Deyə diviziya təsərrüfatçısı sözə başladı. Görürsən necə qarşılayırlar, siz isə qorxurdunuz. Mən deyirdim axı, bizim uşaqlar əladırlar, əsil qəhrəmandırlar. Həyəcan keçirən, özünü itirmiş artist susurdu. Fedya ona təsəlli verirmiş kimi əlini çiyninə vurdu. İndi gedək, tezliklə sizin çıxışınızdır. Nömrənizi necə elan etmək lazımdır? Siz piyaninoda hansı mahnını çalacaqsınız? Söhbət ondadır ki, mən mahnı çalmıram, deyə oğlan zorla dilləndi. Nə olsun ki, deyə Fedya onu sakit etmək istəyirdi. Bəs nə cür elan edim? Beethoven, sanata. Opus 57, fa minor, appassionata, deyə artist xəyalpərvərcəsinə cavab verdi. Eybi yoxdur, deyə Fedya piyanoçunu sınıyırmış kimi ona nəzər saldı. Ancaq rəqəm və sözlər aydın deyil. Bəlkə ayrı şey çaldınız, hə? Elə mən də ondan qorxuram ki, başa düşülməsin. Axı bütün repertuarım elə belə şeylərdən ibarətdir, deyə oğlan üzr istəyirmiş kimi dilləndi. Səhnədə isə müğənni qadın Vrangel haqqında mahnını əskərlərin xahişi ilə təkrar edirdi. Sonra yüngül janrda bir mahnı oxudu. Bu mahnı əskərlərə əvvəlkindən az xoş gəldi. Ancaq onlar yenə də əl çalırdılar. İndi sənin növbəndir, deyə Fedya pıçıldadı. Piyanoçunun hər iki əlindən yapışıb onu dostcasına silkələdi. Qorxmayın, ay yoldaş, bəlkə də keçdi, deyib səhnəyə qaçdı. İndi, deyə nə isə süni səslə elan etməyə başladı. Şanlı Odessa şəhərindən olan artist sizin üçün piyanoda, dedi əlindəki kağıza baxdı. Beethovenin nə isə 57 nömrəli opusunu çalacaq. Heç özüm də bilmirəm nə olan şeydir, deyə əlavə etdi. Bir sözlə, qulaq asın, yaxşı sənətkardır. Əsas odur ki, sakit oturub qulaq asasız. Gənc artist səhniyə çıxdı. Məhzun nəzərlə salona baxdı. Sanki nədənsə bərk əziyyət çəkirdi. Onu seyrək alqışlarla qarşıladılar. İndi gör, nə cür biabır olacağam, deyə onun başından ani fikir keçdi. Nahaq yerə razı oldum. Məyər bu adamlar Beethovenin sanatasını başa düşəcəklər? O, kiçik kətili fortepiyanoya yaxınlaşdırdı. Yerini rahatladı. Bir daha sakitləşmiş salona, maraqla ona zillənmiş gözlərə nəzər saldı. Məyər, deyə o düşündü, Beethoven indicə oxunan yüngül mahnıya da üstün gələ bilməyəcək. Axı bu adamlar indicə böyük rəşadət göstərmişlər. Əgər onların qəlbi rəşadət, qəhrəmanlıq göstərməyə qadirdirsə, əsl, mərd musiqi üçün də açıq olmalıdır. Thank you.
Əvvəlcə musiqi sədaları əsgərlərə çox həyəcanlı, narahat göründü. Nə isə tutqun qüvvələr onları əzməyə, sıxmağa başladı. Lakin qəhrəmanlar tutqun şər qüvvələrlə mübarizəyə qalxışdılar. Onlar qorxu bilmədən ölüm-dirim mübarizəsinə başladılar. Şər qüvvələr təslim olmurdular. Onlar inadkarlıq göstərib qəhrəmanlara üstün gəlməyə, onlara yenidən əzab-əziyyət verməyə çalışırdılar. Lakin qəhrəmanların mübarizəsi qələbə çaldı. Bu qələbə asanlıqla əldə edilməmişdi. Şər qüvvələr sıxışdırılmışdı. Həmişəlikmi? Bu qüvvələr çox məkirli və qüdrətli idi. Yalnız qəhrəmanların ehtiraslı, fədakar, mətin mübarizəsi əsl fərəh və sevinç gətirir, qələbə çalır. Artist çalıb qurtardı və yorğuncasına əllərini yanına saldı. Salonda sükut idi. Heç kəs əl çalmırdı. Bir kimsə ağzını açıb piyanoçunu təbrik etmirdi. Bu, böyük müvəffəqiyyətlə və hayku ilə keçmiş əvvəlki nömrə ilə elə təzad yaratmışdı ki, artist ayağa qalxmaq üçün özündə taqət hiss etmədi və kətilin üstündə oturub qaldı. Başa düşmədilər. Mən elə belə olacağını bilirdim, deyə düşündü. Özünün müvəffəqiyyətsizliyi haqqında kədərlə düşünməyə macal tapmamışdı ki, birdən salon sanki ayıldı, lərziyə gəldi. Buradakıların hamısı şübhəsiz Beethoveni ilk dəfə eşidirdi. Onlar lap bu yaxınlarda öz şəxsi xoşbəxtliyi uğrunda mübarizənin sevincini hiss etmişdilər. İndi isə onlar ilk dəfə olaraq qəlbləri həyəcana gətirən, cəsarətlə irəli çağıran ilhamlı musiqi ilə qarşılaşırdılar. Şəhər teatrı hələ heç zaman belə gürültülü və sürəkli alqış sədaları eşitməmişdi. Hamı çılğınlıqla biz, biz çığırırdı. Hətta qızıl əsgərlərdən bəziləri hiss edilmədən ayağa qalxmışdılar. Onlar tüfənglərini, papaqlarını, əllərini səhnəyə doğru uzadıb qışqırırdılar. Belə alqışlanacağını heç də gözləməyən piyanoçu özünü itirmiş halda səhnədə durub əsgərlərə baş əyirdi. Onlar deyəsən musiqinin təkrar olunmasını tələb edirlər,
diye Fediye'ye pıçıldadı. O heyecanlanmış baş əyir, yeniden səhnə arxasına keçirdi. Lakin qızıl əskərlər ondan əl çəkmirdilər. Hayküy get-gedə güclənirdi. Gənc yeniden piyano arxasına əyləşib çalmağa başladı. İndi o daha həvəslə çalırdı. Əsərlər bir-birinə əvəz etdikcə piyanoçunun həvəsi daha artır və daha həvəslə çalırdı. Yenə də, yenə də deyə döyüşçülər çığırışırdılar. Yoldaş artist yorulub deyə Fediya bənizi ağarmış piyanoçuya hayan çıxmağa çalışdı. Yox, yox, heç də yorulmamışam. Məyər belə dinləyicilərin xahişini yerə salmaq olar? Elə xoşbəxtəm ki, deyə musiqiçi cavab verir və çalmaqda davam edirdi. Əlləri yorulmuşdu. Çətinliklə nəfəs alırdı. Lakin onu bürümüş sevinç hissiləri qollarına qüvvət verir, yorğunluğunu unutdururdu. Bir daha, bir daha, vida üçün əvvəlcə çaldığını, deyə birinci sırada oturan gənc əskər boğazını yırtırdı. Bütün salon ona tərəfdar çıxdı. Artist sanki seyirlənmiş kimi yenidən piyano arxasına oturub çalmağa başladı. Konsert devam edildi. Thank you.
Hürmetli dinleyiciler, siz Zinovi Serebryanski'nin Beethoven'in Sanat Asadlı hikayesine kulağı astınız. Oxudu Aydın Qaradağlı.